Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Rusiya Ukraynaya görə ABŞ-a nota verib. Məlumatlara görə iddia edilən nota ABŞ-ın Ukraynaya 800 milyon dollarlıq yeni hərbi yardım elanı fonunda göndərilib. Sənəd Rusiyanın Vaşinqtondakı səfirliyi tərəfindən Dövlət Departamentinə təhvil verilib. Notada deyilir, SAT. Biz ABŞ və onun müttəfiqlərini regional və beynəlxalq təhlükəsizlik üçün gözlənilməz nəticələrə səbəb olan Ukraynanın məsuliyyətsiz hərbiləşdirilməsini dayandırmağa çağırırıq. Dövlət Departamenti hələlik məlumatı şərh etməkdən yayınır. Moskva raket Krayseri Rusiyanın Ukrayna müharibəsində ən böyük itkisi oldu. Forbes jurnalı Rusiyanın Ukraynaya tam miqyaslı hücumunun başlamasından bəri ən bahalı itkilərini sıralayıb və onların hesablamalarına görə bu itkilərin ümumi məbləği ən azına çoxu 1,9 milyard dollardır. Forbes'in hesablamasında siyahı belədir. Moskva raket Krayseri 750 milyon dollar. İl 76 nəqliyyat təyyarəsi 86 milyon dollar. Böyük desant gəmisi 75 milyon dollar. 10 ədəd Su-30 SM qırıcısı 50 milyon dollar. 20 qırıcı bombardımançı 40 milyon dollar. 3 ədəd Su-35 qırıcısı 32 milyon dollar. İl 22 PP elektron döyüş təyyarəsi 30 milyon dollar. 10 komanda döyüş helikopteri K-52 16 milyon dollar. Hücum helikopteri K-50 16 milyon dollar. Pantsir S-1 zenit raket və silah kompleksi 14 milyon dollar. Ehtiyatı olan polkovnik Üzeyir Cəfərov bildirib ki, Rusiya Müdafiə Naziri məhz Moskva Krayserinin vurulmasından sonra infarkt keçirib. Çünki rəsmi Moskva, Moskva Krayserinin dəstəyinə çox ümid edirdi. Ancaq artıq Rusiya Qara dənizdəki gəmilərinin zərbə ala bilməsindən ehtiyat edir və gəmiləri geri çəkir. Polkovnik bildirib ki, artıq Baltik dənizinə NATO-nun birinci daimi dəniz qüvvələri daxil olub. Bu da Rusiya üçün narahatlıq yaradıb. Üzeyir Cəfərov deyib ki, Krayserdə S-300 favorit zenit raket kompleksləri var idi. Eyni zamanda Krayser 16 müxtəlif hədəfi eyni anda sıradan çıxarmaq gücünə malik idi. Təxminən 750-800 milyon dollar dəyərində olan bu Krayserdə xeyli məxfi avadanlıqların mövcud olduğunu deyən polkovnik bildirib ki, Ukrayna və ya NATO-nun əlinə keçməməsi üçün Rusiya gəmini uzaqlaşdırmağa çalışırdı. Cəfərovun sözlərinə görə Moskva flagman gəmisi idi və Qara dəniz donanmasının onurğa sütununu təşkil edirdi. Facebook, Instagram, WhatsApp kimi şirkətlər özündə birləşdirən Meta təhdidlərlə bağlı hesabatına dərc edib. Hesabatda Azərbaycanla da bağlı müddəalar yer alıb. Sənədin Azərbaycanla bağlı olan hesabatına Azərbaycandan hibrid əməliyyat adı verilib və hesabatda deyilir ki, biz Azərbaycanda həm kiber casusluqla məşğul olan, həm də orijinal olmayan davranışları əlaqələndirən mürəkkəb şəbəkəni sıradan çıxardıq. Bu, ilk növbədə Azərbaycandan olan insanları, o cümlədən xaricdəki demokratiya fəallarını, müxalifətçiləri, jurnalistləri və hökuməti tənqid edənləri hədəfə alıb. Bu kampaniya məhsuldar, lakin incəliklər baxımdan aşağı idi və Azərbaycanın Daxili İşlər Nazirliyi tərəfindən idarə olunurdu. Bu, bir sıra taktikaları, phishing, sosial mühəndislik və hakerlikdən tutmuş, əlaqələndirilmiş qeyri-müəyyən davranışa qədər bir çox şeyi özündə birləşdirirdi. Bu əməliyyat Azərbaycanda demokratiya fəallarının, müxalifətçilərin və jurnalistlərin
jurnalistlerin internet saytlarını ve online hesablarını hedef alıb ve iki məqsəd güdür kimi görünür. Hedefler hakkında şahsi məlumat elde etmek ve onlar hakkında veya onların adından xüsusi fikirleri təbliğ etmek. Onlar haber saytlarına ve bir sıra internet xidmətlərinə, o cümlədən Facebook, Twitter, LinkedIn, YouTube ve Rusya VKontakte ve OKA diqqət yetiriblər. Bu, hibrid cəsusluq ve Jeep kampaniyasının başka bir nümunəsidir deyə hesabatda vurğulanır. Eyni zamanda hesabatda bu fəaliyyətin arxasında duran şəxslər səhifələri idarə etmək və bu səhifələrin və hesabların qanuni sahibləri kimi görmək üçün saxta və təhlükəyə məruz qalmış hesablardan istifadə edildiyi də deyilir. Meta'nın verdiği məlumata görə bu hesablar adətən müxalifət, fəallar, jurnalistlər və vətəndaş cəmiyyətinin digər üzvləri haqqında Azərbaycan dilində tənqidi və ya kompromat şərhlər yerləşdiriblər. Meta'nın paylaşdığı hesabatla bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi polkovnik Ehsan Zahidov mətbuata açıqlama verərək deyib ki, bu hesabat tamamilə əsassız və uydurmadır. Azərbaycan Respublikasının Daxili İşlər Nazirliyi ölkədə ictimai asayişi və İctimai təhlükəsizliyi təmin edir, cinayətkarlığın bütün növlərinə qarşı mübarizə aparır, deyə polkovnik bildirib. Yasamal rayonu məhkəməsində Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyev barəsində Dövlət Sərhəd Xidmətinin kapitanı Ramin Ədilov tərəfindən xüsusi ittiham qaydasında verilmiş şikayət üzrə məhkəmə prosesi keçirilib. Hakim Rauf Daşdəmirovun sədirliyi ilə keçirilən prosesdə Əli Əliyevə 5 ay həbs cəzası təyin olunub. Təqsirləndirilən şəxs barədə əvvəlki cəza müddəti ilə hazırki cəza qismən toplanaraq ümumilikdə 6 ay azadlıqdan məhrum olunub. İstilik tarifləri 15 qəpikdən 22-25 qəpiyə qədər qaldırıla bilər. Bu barədə məlumatı Azəristilik Təşkilat Açıq Səhmdar Cəmiyyətinin sədr vəzifəsini icra edən İlham Mirzəyev deyib. Mirzəyev bildirib ki, istilik tariflərinin artırılmasını əhali özü istəyib. O bildirib ki, bununla bağlı sorğu keçiriblər və monitoring aparıblar. Nəticə olaraq əhali güya ki, tarifin 15 qəpikdən 22-25 qəpiyə qaldırılmasına razı olub. İlham Mirzəyev bildirib ki, onlar dəfələrlə xarici ekspertlərlə görüşüblər və onlar tariflərin artırılmasını təklif ediblər. Stat, biz dəfələrlə xarici ekspertlərlə görüşmüşük. Onlar tariflərin artırılmasını təklif edir. Biz isə başqa yol seçmişik. Xidmətin keyfiyyətinin yüksəldilməsi, istilik haqlarının 100% yığılması və xərclərin optimallaşdırılması ilə istilik təsərrüfatının normal fəaliyyətini təmin etmək istəyirik. Amma istilik təchizatı sosial yönümlü olduğu üçün tariflərin artırılması barədə müraciət etməmişik və artım gündəmdə deyil. Statın sonu. Dövlət Təhlükəsizliyi Xidməti bugün, aprelin 15-də MİDA'nın mənzil satışına müdaxilə edənləri məsuliyyətə cəlb edilməsi ilə bağlı məlumat paylaşıb. Məlumatda deyilir ki, Azərbaycan Respublikası Mənzil İnşaatı Dövlət Agentliyinin növbəti layihəsi Yasamal Yaşayış Kompleksinin ikinci mərhələsində 442 mənzilin güzəştlə satışı prosesi yerinə yetirilərkən kənardan xüsusi kompüter proqramı təminatlarından istifadə edilməklə mənzillərin seçimi prosesinə müdaxilə edilib. DTX-dan bildirilir ki, faktla bağlı Cinayət Məcəlləsinin 273.3.1 və 273.3.2 maddələri ilə cinayət işi başlanılıb. Müəyyən edilib ki, Azərbaycan vətəndaşları Məmmədov Elçin, Hacıyev Ruslan, Hüseynov Firudun, Lətifzadə Yunis, Abdullayev Tərlan və Məmmədov Cavid digərləri ilə əlbir olub, ayrı-ayrı qruplar halında MİDA'nın güzəşli mənzil informasiya sisteminə daxil olmaq, oradakı məlumatları dəyişmək hüququ olmadan maddi maraq zəminində onlara müraciət etmiş şəxslərin güzəşli şərtlərlə mənzil əldə etmələrini təmin etmək məqsədilə xüsusi kompüter proqram təminatları hazırlayıb və ya uyğunlaşdırıb tətbiq etməklə 30.03.2022-ci il tarixində güzəşli mənzil informasiya sisteminə daxil olub və kompüter məlumatlarını qəsdən təkrar dəyişdirib qanunsuz müdaxilə etmiş, bu hərəkətləri ilə hüquqi olan vətəndaşların ümumi və bərabər əsaslarla güzəşli mənzil əldə etmək imkanını məhdudlaşdırmaqla və dövlət orqanlarının normal fəaliyyətinə maniyə olmaqla əhəmiyyətli zərər vurublar. DTX-dan verilən məlumata görə həmin şəxslər Cinayət Məcəlləsinin müvafiq maddələri ilə təqsirli bilinərək cinayət məsuliyyətinə cəlb ediliblər.
Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.